Vol, yep, vol. Ay, çıçır sen. Lan başa. Hansı ara gəlim səndən sonra? Anlamaz. Hansı ara gəlim sonra? Mən görürəm gələn. Bala, bax, boşan nə olur xalam. Gündə birini boşan qalıb. Bakının Nizami rayonunda yerləşən 8-ci kilometr ticaret mərkəzinin ətrafında ötən gün axşamdan etibarən küçə ticarətin yığışdırılmasına başlanılıb. Hal-hazırda da ərazidə söküntü işləri həyata keçirilir. Burada çalışan sahibkarlar mövcud vəziyyətdən narazıdırlar. Bunu yadında saxla. Cəmatı avara qoymayın. Gəlsinlər, pulkanı düşsünlər, işləsinlər. Bu necə şeydir, cəmatı? İndi harada iş var, get iş ver. Zavoda iş olsun. Cəmat qoy yaşasınlar. A, bura şey olur, ha bala. Bax, burada işləyirəm, yenə də yer pulumu verirdim. Bunlar məmurlar gərək bizə bir həftə, 10 gün ondan qabaq deyirdi ki, xalın qurban, pulunuzu mala verməyin. Bir ay dövlətimizin tədbiri var. Dövlətimiz dövlət səviyyəsində bura yığılır. Biz də o bir ay 10 günə satdığımızı cimimizə qoyaydıq. İndi də dolanıyaydıq. Mən cəhənnəm. Bax, bu cavanların heç birisinin evi yoxdur. Mənim yenə evim var. Başımı soxub yaşayacağım. Hamısının körpə balaları var. Pampis almağa pulları yox. Apple'un 300 manat. Apple'un ən ucuzu. Ramanı da, qucqarda qal 300 manatdır. Bax, onlar o Apple'un verə bilmir. Bax, gör nə gündə bir cavanın sifətində insanlıq görürsən. Bir ailədən iki nəfər evinə çörək apardı. İki nəfəri vur günə, hər evə günə iki dənə çörək gedəndə ayaq vur gör neçə dənə çörək eləyir. Cəmaat heç olmaya burdan qazansın. İndi bundan sonra nə eləyəcək millət? 2 manat o yan, 2 manat bir yan, 4 manat. Bəlcədən sizə hansısa məlumat veriblər? Olmaz belə şey. Hökumət nə verir? Xeyr, xeyr, heç də məlumat verilmir, heç kim də heç nə demir. Bilmirəm, bu nə əlaqədədir? Mənim başım buranı sökülməyə, tökülməyə nə əlaqədədir? Bizim başımız çıxmır. Əraziyə köçürülmək barədə də hər hansı. Xeyr, xeyr, heç nə deyilməyib. Heç nə fırmı gəliblər, qanun sökülməli qutadiyyatı. Cəmat da belə tökülüb. Gördüyünüz kimi də cəmat tökülüb, pis gündə pis vəziyyətdə. Vallahi dolanmaq mümkündür. Anda olsun dolanmaq, nə maşın sürmək mümkündür, nə işləmək mümkündür, heç nə mümkün deyil. Nə təhliyə, hara gedək başımız çıxmır bizim bacı. Mən 220 manat alıram, deputat alır 11 min manat. Mən bu 220 manatla necə dolana bilərəm? Mənim nəvə məktəbə gedir, mən ailəsim qalmamışam. Mənim oğlum bu boyda Bakıda iş tapır gedib işləməyə. Gəlin iki uşaqla evdə qalıb bilmir nə qarşısın, nə inəsin. Biz çörək tapırıq yeməyə. Sənin xəbərləri göstərdim, bir yavru oldum mən.